Bakının bu prospektində hərəkətin təşkilinə dəyişiklik edilib. Avtosfer az xəbər verir ki, söhbət Ziya Bünyadov prospekti ilə Atatürk prospektinin kəsişməsindəki geriyə dönmə yerindən gedir. Belə ki, əvvəllər Ziya Bünyadov prospektindən geriyə dönən sürücülərə baş yol nişanı quraşdırılmışdı. Atatürk prospektindən gələn nəqliyyat vasitələrinin sürücüləri onlara yol verməklə hərəkət edirdilər. Lakin edilmiş son dəyişiklikdən sonra baş yol Atatürk prospektindən gələn istiqamətdə yol ver nişanı isə geriyə dönmə yerinə quraşdırılıb. Həmin yoldan istifadə edən sürücülərə tövsiyə edilir ki, adəti üzrə deyil, yol nişanlarına baxaraq hərəkət etsinlər. Nurlan Sakitoğlu, Avtosfer AZ.